Orijinal 2 otaqlı, yarım əşyalı, kupçalı mənzilimiz satılır. Orta blok, orta mərtəbədə. Gördüyünüz bu yataq otağındakı bütün əşyalar hamısı qalacaq. Kupçalıdır, 11 mərtəbəli tam yaşayışlı binanın 2-ci mərtəbəsində yerləşir. Dövlət ipotekasına da yararlıdır. Bank kimi ki, rəsmi şəkildə pul ayırıbsa mənzil almaq üçün gəlib bu mənzili ipoteka ilə əldə edə bilər. Qeyd etdiyim kimi, orijinal 2 otaqdır, 70 kvadrat metrdir sahəsi. Bu hissədə qonaq otağı yerləşir. Qonaq otağı, hamam, tualet ayrı-ayrılıqdadır. Qeyd etdiyim kimi kupçalıdır. Burada sanuzeli. Bu hissədə hamamı və mətbəx. Mətbəxdən yalnız çıxacaq paltar, yuyan və xaladenik qalan əşyalar qalır. Qonaq otağının əşyaları hamısı çıxacaq. Mətbəxdən də eyvana çıxışdır. Eyvanda adam olduğu üçün çəkib göstərmirəm, üzr istəyirəm. Qiymət 82 min manatdır. Əlaqə saxlayın, gəlin baxın. Sağ olun.